Hörmətli izləyicilər, hər vaxt xeyir olsun. Sizə Xırdalanda, mərkəzdə, prospekt yol kənarı, Təzə bazarın yanı, 16 mərtəbəli yaşayışlı binanın 13-cü mərtəbəsində 2 otaqlı mənzil təqdimatına gəlmişik. Təqdimata qonaq otağından başladıq. Mənzildə gördüyümüz bütün əşyalar qalacaq. Elektronika xarici, elektronika götürüləcək. Bura qonaq otağıdır. Burada mənzilimizin giriş hissəsidir. Qranit olan yerlər istipoldur. Bura koridor, geniş koridor hissəsi var. Girişdə belə. Hamam otağı, sanuzil. Bir yerdədir. Bu hissədə yataq otağıdır. Burada da mənzilimizin mətbəxidir. Mətbəxdə yeri istipoldur. Mətbəxdən də balkon hissəsinə çıxış var. Kombidir bura balkona yerləşdirilib. Gördüyümüz kimi düz prospekt yol kənarıdır. Təzə bazarın da yanı. Hörmətli izləyicilər, gördüyünüz kimi mənzilimizdə bu giriş hissəsi, koridor hissəsi çox geniş kvadratdadır. Mənzilimiz Xırdalanda, prospekt yol kənarı, Təzə bazarın yanında yerləşir. 16 mərtəbəli yaşayışlı binanın 13-cü mərtəbəsidir. Sənəd şirkət daxili müqavilədir. Addan ada keçiriləcək. Sahəsi 85 kvadrat. Qanuni 2 otaqlıdır. Tam əşyalı satılır. Elektronika xaric, elektronika götürüləcək. Real müştərilər, buyurun zəng vurun. Qiymət 115 min manat təyin olunub. Kimin də belə gözəl mənzilləri varsa, satışına köməklik göstərə bilərik. Diqqətinizə görə çox sağ olun.